Nihayet ki o gün geldi. O yolların sonu seni aktarırım da bu kapı açılarak bitecekse ne hoşbəxta. 57 yıl sonra Tofiq keçmişiyle üz üzədir. Başkasının bədbəxtliyi üzərində qurulan həyatlar heç vaxt xoşbəxt sonluqlarla bitmir. Səni axtarıram daha bir möhtəşəm axtarışını bitirdi. Artıq təyyara indi. Super! Oh, ay, çox gözəl. 57 yıl sonra hazırıq. Bugün səni axtarıram da.